Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakının Günəşli qəsəbəsində imtahandan kəsildiyi üçün intihar edən şagird vəfat edib. Tibbi ərazi bölmələrini idarə etmə birliyindən təbib oxu azza bildirilib ki, bugün saat 11:11-də Respublika təcili və təxirə salınmaz tibbi yardım mərkəzinə Bakının Suraxanı rayonu Yeni Günəşli qəsəbəsi və massivindən bir nəfərin intihara cəhd etməsi səbəbilə çağırış daxil olub. Dərhal hadisə yerinə təcili tibbi yardım briqadası cəlb edilib. Təcili tibbi yardım hadisə yerinə çatdıqda təxminən 18 yaşlı şəxsin kişi cinsli həkimə qədər ölümü qeydə alınıb.